Ömür talep ayıdır. İlləri ömürə çevirmək, həyat sallaması yaratmaq insanın öz əlindədir. Həyat var ki, sadə, müxtəsər bir cümləyə bənziyir. Ömür əməlsiz, hədər yaşanır. Həyat var ki, geniş, bütöv bir cümlə ilə müqayisə olunur. Ömür yaşanıb, insandan sonra əməlləri, xoş xatirələri qalır. Sağlığında ikən nişanələri ilə ürəklərdə abidəyə çevrilir. Və haçansa insan dönüb arxaya boylananda, sənamə səhifələrinə çevrilən ömür yoluna nəzər salıb. Necə yaşamışam, məndən nə qalıb suallarına cavab axtaranda və əməlləri yada salıb rahatlıq tapanda yaşanmış ağrı acılara təəssüflənmirsən. Əsl pedaqoq, el axsaqqalı, mehriban ata, qayğıkeş baba və ən əsası tanınmış ictimaiyyətçi, əməkdar həkim Malik Əjdər İbrahimov. Hər bir insan nəinki ömrünə, yaşadığı ömrü vərəqləyir. Hər günü vərəqləmək lazımdır. Keçmiş günləri oturub vərəqləyəndə vaxt keçir. Görüləsi məsələlər çox yada düşmür. Və hər gün onu vərəqləyəndə, hər gün ona diqqət edəndə bu daha çox demək mənalı ola bilər.